Ən böyük problemlərdən biri ev sahibi ustanı evinə dəvət edir və ona beh verməlidir, amma ona güvənmir. Bunun bir neçə yolu var. Siz evə çağırdığınız ustanı onun götürdüyü ölçülərdən, onun istifadə elədiyi ləvazimatlardan, metrəsindən, lazer urbinindən bilərsiniz ki, bu nə qədər işinə önəm verən bir insandır. Ən azından sizə həmin anda yerində eskiz layihə və yaxud da ki, hər hansı bir plan cızma-qara edib göstərməlidir. Bu, onun əl qabiliyyətinin olmasından, onun anlayışlı olmasından, həmin işin bacara biləcəyindən bir xəbər verir hardasa. Təbii ki, istisnalar var, hər zaman istisnalar olacaq. Yenə bu ehtimallardan biridir ki, sizi aldatmayalar. Diqqət etmək lazımdır. Siz onun beh vermək istəyirsiniz, onun ən azından sexini, atölyesini, ofisini, showroomunu görməlisiniz, əgər güvənmək istəyirsiniz. Çox problem var bu barədə. Gəlib evinə beh alır, yoxa çıxır, nömrəsini dəyişir və yaxud da ki, işi gəlir, yarımçıq qoyur, qaçır, çıxır, gedir. Azərbaycanda, Bakıda xüsusilə işlərini bacara bilən, öz işlərini mükəmməl şəkildə görən ustalarımız var. Öz işlərini məsuliyyətlə yanaşan ustalarımız var. Təəssüflər olsun ki, bu tipli insanlar ustaların adlarını batırır, ustaların işlərini ləkə salır. Onun üçün diqqət eləmək lazımdır. Bu nüanslarda fikir verməyinizi tövsiyə edirəm.